Salam değerli izleyiciler, değerli futbol severler, bayramınız mübarek olsun. Yeni il her biriniz için uğurlu olsun. Dərddən, bəladan, xəstəliklərdən uzaq olasınız və hər bir işiniz uğurlu olsun deyirəm və bugünkü verilişimizdə nədən danışacağıq? Qarabağ komandası sürpriz transfer reallaşdırır. Hal-hazırda 1,5 milyon avro qiymətində dəyərləndirilən futbolçu Qarabağa gəlmək üzrədir. O Qarabağa gələrsə 5 nömrəli forma altında çıxış edəcək. Verilən xəbərdə deyilir və eyni zamanda dəyərli dostlar, bu transfer nə vaxt reallaşa bilər, bunu sizin nəzərinizə çatdıracağıq. Eyni zamanda əvvəlki verilişimizdə məlumat verdiyimiz Antoine Conte ilə Qarabağ arasında gedən danışıqlardan son gelişmələri sizin nəzərinizə çatdıracağıq. Juninho Qarabağdan Sevillaya nə vaxt keçəcək, onun hal-hazırda keçidinin qarşısını alan məqamlar nələrdir və bu transfer haçan rəsmən gerçəkləşəcək, bu barədə məlumatınız olacaq və bir sıra digər transfer xəbərlərindən xəbərdar olacaqsınız. Həm Azərbaycan, həm də dünya futbolu ilə bağlı da bir sıra maraqlı xəbərlər var. Sona qədər izləsəz bütün bunlardan xəbərdar olacaqsınız. Düşünürəm ki, sizlər üçün maraqlı bir veriliş olacaq. Videonu bəyənin, şərhlər bölümündə fikirlərinizi mütləq yazın. Kanala abunə deyilsinizsə abunə olub bildirişləri açıq tutun. Mən isə xəbərlərin geniş təfsilatına keçid alım. Değerli izleyiciler, indi isə transfer xəbərlərinə keçid alım. Sürpriz transfer xəbərini sizin nəzərinizə çatdırmazdan öncə bir sıra maraqlı xəbərlər var, transfer xəbərləri var, onları sizin nəzərinizə çatdırım. Juninho Qarabağdan ayrılırmı? Bəli, ayrılmağa ehtimalı yüksəkdir. Çünki Sevilla komandası 3-cü dəfə Qarabağ komandasına təklif göndərib. Bu dəfə 5 milyon avro təzminat ödəməyə hazır olduğunu bildirib və eyni zamanda bunun sonuncu təklif olacağını vurğulayıb. Qarabağ komandası da artıq Juninho üçün yaşıl işıq yandırıb aldığım məlumata görə və sadəcə Qarabağ komandasının Juninho'dan və Sevilla'dan istəyi bu ayın sonuna qədər, yəni yanvar ayının sonuna qədər Juninho'nun Qarabağda qalmasını istəməsidir. Bunun səbəbi isə Avrokubok oyunlarında Qarabağın hücum xəttinin Juninho'dan asılı olduğu bəllidir değerli dostlar. Juninho'nun gelişi təbii ki hücum xəttini zəiflədəcək. Buna görə də Qarabağ komandası Juninho'nu fevralın əvvəlində Sevilla'ya vermək istəyir. Amma Sevilla komandası da yanvar ayının ilk 10 günündə məhz Juninho'nun transferini reallaşdırmaq istəyir. Yəni tələbi bu yöndədir. Hələ ki bu məsələdə bir qədər fikir ayrılıqları var. Yəqin ki bunu da qaydasına qoyacaqlar. Juninho'nun Qarabağdan Sevilla'ya keçidi yüksəkdir, keçid şansı yüksəkdir. Belə deyək, son addımlar qalıb bu məsələdə. Uğurlar diləyək. Qarabağdan daha bir möhtəşəm satış deyə bilərik. Kadi Borges'in gedişindən sonra daha bir yüksək təzminat qarşılığında futbolçu başqa kluba keçəcək. Eyni zamanda Qarabağ komandasının idman direktoru Əmrah Çəlikəl də məhz bildirib ki, danışıqlar davam edir. Futbolçunun xoşbəxt olduğu yerdə oynamasını təmin etmək istəyirik deyə açıqlama verib Əmrah Çəlikəl. Bu isə artıq yəqin ki Juninho'nun Sevilla'ya keçidinin yaşıl işığının yandırıldığı mənasına gəlir. Bir önceki verilişimizdə Antoine Conte'nin Qarabağın düşərgəsinə qoşulmaq ehtimallarının yüksək olduğunu, danışıqların getdiyini sizin nəzərinizə çatdırmışdım. Hal-hazırda durum nə yerdədir, onu sizin nəzərinizə çatdırım. Xırda detallardan başqa hər bir şey həll olunub. Sadəcə Qarabağı tərəddüdə salan səbəb var. Deməli, Qarabağ komandası bu futbolçunu araşdırıb 2016-cı ildə Antoine Conte həyat yoldaşı ilə küçədə yaşadığı münaqişəyə görə polis tərəfindən saxlanılıb. Ümumiyyətlə Qarabağ komandası bildiyiniz kimi nizam, intizama, ailə dəyərlərinə yüksək qiymət verən komandadır və bu səbəbdən Antoine Conte'nin transferini rəsmiləşdirməyə hələ tələsmir. Futbolçu haqqında daha ətraflı məlumat almağa və onun xasiyyət və xüsusiyyətlərini öyrənməyə çalışır. Futbolçu kimi çox yüksək performansı var. Hələ 2016-cı ildə sadəcə bu hadisəyə görə, baş vermiş hadisəyə görə futboldan bir qədər uzaq düşmüşdü və ona görə də performansı belə deyək, o qədər də göz oxşamayıb son illərdə. Amma yəni böyük futbolcularla bərabər PSG komandasında, Reims komandasında, Beyter Yerusalimdə və Botev komandasında top qovmuş futbolçudur və Qarabağa yüksək fayda verəcəyinə əminliklə deyə bilərik dəyərli dostlar. Ümid edək ki bu transfer reallaşacaq. Hər halda Qarabağ komandası son qərarı verən tərəf olacaq.
Bildiyiniz kimi Qarabağ komandasının sol cinah müdafiəçisi Toral Bayramovun Türkiyə nəhənglərinin hədəfində olması ilə bağlı xəbərlər yayılmışdı. Bu xəbərin əsli asları varmı bunu araşdırdıq. Bəli, Qarabağ komandasının futbolçusu Türkiyə və bir sıra Avropa klublarının da hədəfindədir. Lakin Qarabağ komandası hal-hazırda Toral Bayramovun öz xidmətində saxlamaq istəyir və onu komandaya lazımlı futbolçu bilir. Bu arada Toral Bayramov səhv eləmirəmsə ilin futbolçusu da seçilmişdi Azərbaycan futbolçuları arasında. Mahir Əmrəli də bu seçimlə bağlı sualı cavablandırıb. O bildirib ki, düzdür, ilin ikinci yarısında oynamaq şansım oldu. Amma ilin birinci yarısında oynasaydım da, yaxşı oynasaydım da yenə ilin futbolçusu seçilməyəcəkdim. Çünki əvvəlki illərdə belə bir senari olub. İlin bütün mövsümü yaxşı səviyyədə keçirmişəm, amma ilin futbolçusu seçilməmişəm. Və onu da qeyd edim ki, Nuremberg komandası Mahir Əmrəliyə yeni müqavilə təklif eləyib. Mahir Əmrəli isə hələ bu müqaviləyə cavab vermək istəmədiyini, hələ tələsmədiyini bildirib. Qarşıdakı aylarda bu təklifi dəyərləndirəcəyini bildirib. Qarabağın sol cinah müdafiəçilərindən söhbət düşmüşkən Elvin Cəfərquliyevdən də bir xəbər var. Onu da sizin nəzərinizə çatdırım. Ötən ilin ən belə deyək, kobud futbolçuları sırasında Elvin Cəfərquliyev də var. Dünya arenasında 3-cü ən kobud futbolçudur. 4 dəfə qırmızı vərəqə ilə cəzalandırılıb. Bax, bu göstəricidə ilk pillələrdə yer alıb. Dəyərli izləyicilər, sürpriz transfer xəbərini verməzdən öncə dünya transfer xəbərlərindən də bir qədər sizin nəzərinizə çatdırım. Cristiano Ronaldo Əl Nəsirdən ayrılacaq. Mövsümün sonunda Əl Nəsirlə müqaviləsi başa çatan Cristiano Ronaldo gələcəyi ilə bağlı qərarını verib. 39 yaşlı hücumçu Səudiyyə Ərəbistanı klubu ilə yeni sözləşmə imzalamayacaq. Bu barədə Portuqaliya mətbuatı məlumat yayıb. Ronaldo mövsüm bitdikdən sonra Əl Nəsirdən ayrılacaq. Olduğu futbolçu karyerasının çempionluq uğrunda mübarizə aparan bir komandada davam etdirmək istəyir. Bildiyiniz kimi titulları üçün mübarizə aparır və bu yaşda hələ də yoluna uğurla davam edir. Ona görə də çempion olmaq istəyir. Ya ola bilsin ki, Səudiyyə Ərəbistanda Əl Hilal komandası ilə müqavilə bağlasın, ya da Avropanın digər klublarından birinə keçsin, dəyərli dostlar. Bu arada Ronaldo'nun keçmiş klubu Real Madrid və onların rəqibi Atletico Madrid Quaresma üçün mübarizə aparır. Sportingin müdafiəçisi Eduardo Quaresma karyerasında İspaniya La Ligasında davam etdirməyə yaxındır. Real və Atletico Portuqaliyalı futbolçunu transfer etmək istəyir. Bu barədə Diario Sport nəşri məlumat yayıb. Madrid nəhəngləri 22 yaşlı mərkəz müdafiəçisini heyətinə qatmaq üçün Portuqaliya klubu ilə danışıqlara başlayıb, dəyərli dostlar. Və gələk sürpriz xəbərə. Dəyərli izləyicilər, Qarabağ komandası möhtəşəm bir futbolçunu transfer etməyə yaxındır. Söhbət Gürcüstanlı Laşa Dvalidən gedir. Hal-hazırda 1,5 milyon avro qiymətində dəyərləndirilən futbolçunun boyu 1,91 m-dir. Mərkəz müdafiəçisidir. Hal-hazırda Apoel Nikosiya komandasının futbolçusudur. Gürcüstan millisinə dəvət alır. Bir sıra uğurları var. Qeyd edim ki, Qarabağ komandası 2023-cü ilin yay aylarından etibarən bu futbolçu ilə maraqlanırdı və həmin vaxtı deməli Laşa Dvalinin açıqlaması olmuşdu. O bildirmişdi, bəli, mənimlə maraqlanan komandalar var, lakin mənim Apoel ilə müqaviləm var və məni transfer etmək istəyən Apoel ilə danışıqlar aparmalıdır. Həmin vaxtda Apoel komandasının yüksək təzminat tələbi ilə Qarabağ komandası bu fikirdən daşınmışdı və Laşa Dvalini transfer etməmişdi. İndi isə Laşa Dvalinin müqaviləsi Apoel Nikosiya ilə bitmək üzrədir. Hal-hazırda Apoel komandası Kipr çempionatında uğurlu çıxış etmir. Buna görə Laşa Dvali də Qarabağın düşərgəsinə keçməkdə maraqlıdır. Çünki Avrokuboklarda oynamaq istəyir, özünü göstərmək istəyir. Onun bir sıra uğurları var. Ferencvaroş komandası ilə 2021-2022, 2020-2021, 2019-2020 və 2018-2019 mövsümündə, yəni 4 ardıcıl mövsümdə Macarıstan çempionu olub. 2021-2022 mövsümündə həmçinin Macarıstan kubokunun qalibi olub və daha sonra Apoel ilə transfer olunduqdan sonra 2023-2024 mövsümündə
Kipr çempionu olmağı bacarıb. Bir dəfə isə 2024-2025 mövsümündə, yəni bu il belə deyək, Apoel Nikosiya ilə Kipr Super Kubokunun qalibi olmağı bacarıb. Avropa çempionatında Gürcüstan millisi ilə iştirak edib. Bundan əvvəl Gürcüstanın 17 və 19 yaşlarından ibarət milliləri ilə Avropa çempionatında, deməli, 17 və 19-un çempionatlarında iştirak etməyi bacarıb. Dəyərli dostlar, gördüyünüz kimi, deməli, Gürcüstan millisinə də dəvət alan bu futbolçu Gürcüstan millisinin ən yaxşı futbolçularından biri, Qarabağın hədəfindədir və Avrokuboklarda, bir daha qeyd edirəm, çıxış etmək məqsədi ilə Qarabağa keçməkdə maraqlıdır, istəklidir və müqaviləsinin yekunlaşmasına 5 ay qaldığı üçün Apoel Nikosiyada daha kiçik təzminat qarşılığında bu futbolçunu buraxmağa razıdır deyilir verilən xəbərdə. Eyni zamanda Qarabağ komandası da 2023-cü ildə reallaşdıra bilmədiyi transferi indi reallaşdırmağa çalışır. Bəlkə də o vaxt bu transferi reallaşdırsaydı, indi Qarabağdan daha yaxşı nəticələr görə bilərdik. Siz də Laşa Dvali Qarabağ üçün nə qədər faydalı olacaq, fikirlərinizi şərhlər bölümündə yazın. Bu arada bu futbolçu əgər Qarabağa transfer olunarsa, 5 nömrəli forma altında çıxış etmə ehtimalı yüksəkdir. Verilən xəbərdə bu da deyilir. Hal-hazırda karyerasının pik nöqtəsini yaşayır. Apoeldə 1,5 milyon avro qiymətində dəyərləndirilir. Bu futbolçu sol ayağı işləkdir və hündür boylu futbolçudur. Qeyd etdiyim kimi 1,91 m boya malikdir. Siz də öz fikirlərinizi yazın, dəyərli dostlar. Sizcə bu futbolçu Qarabağa gələcəkmi, gəlsə fayda verəcəkmi? Bu barədə fikirləriniz bizlər üçün olduqca maraqlıdır. Xəbərlərimizi bəyəndinizsə, videonu bəyənməyi və şərhlər bölümündə fikirlərinizi yazmağı unutmayın. Növbəti videoda görüşmək ümidi ilə sizlərlə sağollaşmazdan öncə ekranda gördüyünüz videolardan birini izləməyi tövsiyə edirəm. Növbəti videoda görüşmək ümidi ilə hələlik.